Ya da savaş gelirsiniz. Onun için bizim borcumuzdu vallahi bu. Öyle bir bizim babamızdı. Bu tür terbiyeli oğul beğenmesen maşallah. Bütün kendin sakinleri ondan bana o kadar danışıklar. Ağız dolusu hamısı. Hamısı da hemşe mehdu şah olmağına bakma. Yaşa zor. Hamısı onun hürmetini saklayıp. Yine deyirəm, elə insan var 50, 60, 70 yaşında kişilər yaşayır. İnansız, bu oğlandakı olan o necə deyim, hürmət hər insan qazana bilmir. Hər insana nəsib olmur. Bu uşaq bu yaşında bu cür hürmət qazanır bu kəndin sakinləri. Yəni bu hər insana nəsib olmur. Həqiqətən sizin qarşınızda başlayıram ana. Mən sizin həqiqətən son nəfəsinə qədər, ha bax, mən buradan bu tərtərdə gəlib sizi yoxlayacağım, söz verim. Azərbaycana ayağımı düşən kimi mən gəlib sizi yoxlayacağım. Mən özüm də veteransiyam, qaziyam, 1992-ci ildə 220 kərbi qospitalda işləmişəm. 19 yaşında könüllü olaraq bu xocalların, yəni o 25-ci hadisəsində televizorda bir ananın harayını eşitdim. Onda mən axırıncı kursda oxuyurdum. Dedi ki, axalatdılar, xahiş edirəm. Nə olar, gəlin, xəstələr, yaralılar çoxalıbdır. Yəni, həkim çatışmır. Mən o ananın harayında 19 yaşımda, yəni axırıncı kursda getdim direktora. Dedim ki, neyiniz, mənim qabbalı da olsanız məktəbdən mən artıq getdim. Mən həmən günü oranı, öz oxuduğum məktəbimi tərk elədim, yollandım Ağdama. Getdim orada yaralı əsgərlərin, mən ona görə də belə şeylər mənə test, yəni yaşadığıma görə belə insanların mən oğulları görmüşəm o hospitalda. Nələrin şahidin canlı şahid olmuşam. Bizim elə iqid oğlanlarımız olub Azərbaycanda. İnandırım siz adaqı, onlar narkozdan ayılan kimi sırası deyirdilər ki, biz döyüşə gedirik. Biz artıq sağlıq heç nəyimiz yoxdur. Elə olurdu, sonuna kimi onlar müalicə almırdılar. Hamısı dərhal qaçırdılar ki, döyüşə getməliyik. Döyüş əsgər yoldaşlarımız təhdid orada. Bunlar bizim Rusiyada kənarda yaşayan Azərbaycan qardaşlarımızdır. Bunlar bizim Mehdi qardaşımızın şəhid olan günün eşidəndə. Yəni, bunlar can atıblar, maraqlanıblar ki, bunun ananın nədən ehtiyacı var? Nədən yanı birində? Bunlar can atıblar, sözü yığışıblar bizim Rusiyada yaşayan Azərbaycan qardaşlarımız. Sözü bir yerə qoydular, bunlara üç otaqlı ev tikdiriblər öz yəni, vəsaitlərlə, öz qazandığı halal pulları ilə, öz zəhmətləri ilə qazan pulları ilə, yəni bu şəhid qardaşımıza, Mehdi qardaşıma təsəlli üçün bir ev tikib veriblər. Allah qardaş, sizin razı olsun. Allah sizin o qazancınızı 1005 qat bu əvəzin verəcək. Ruzunuzu Allah başınızdan töhdükcə töksün. Siz gözəl, həqiqətən Allah qarşısında elə bir iş görmüşsünüz ki, inandırmadaq ki, siz əsl cənnəti bu dünyada qazanmışsınız. Allah razı olsun. Həqiqətən o deyirlər cənnət, nə bilim, hərə bir söz deyir, cənnət yoxdur. Amma yanlış fikirdir. Cənnət var, özü də lap gözəl var. Cənnət yana insan qazanan insan bu dünyada da qazanır. O dünyaya gedəndə də qazanır. Amma siz canlı yaşayarkən bu dünyada bu cənnəti qazanmışsınız. Bu savabı qazanmışsınız. Allah hər birinizdən razı olsun. Sizin haqqınızda mənə sizin dostunuz, can bir qardaşınız, müşfiq qardaşımız, Ayaz qardaşım ağız dolusu o qədər danışıbdır. Sizin yəni bu qədər vətənpərvər, ürəyiniz vətənlə döyünən. Mən bilirəm, özüm də mən özüm bilirsiniz də Rusiyada yaşayan insanam. Mən bilirəm ki, orada yaşayan bizim Azərbaycan qardaşlarımızın özləri olmasa da, o qədər orada ürəkləri bu vətənlə döyünür, Azərbaycanla döyünür.
Hər birinizə Allah razı olsun ki, bu cür sizdə böyük bir ürək sahibi olmuşsunuz. Hər birinizdən Allah razı olsun, qardaşım. Uruzunuzu başınızdan töhdükcə töhsün. Çox sağ olun. Mən əsl sizə minnətdaram, əsl sizə təşəkkür göndərəm ki, halal olsun ki, bizim sizin kimi Azərbaycanlı Rusiyada, kənarda yaşayan qeyrətli oğlanlarımız var. Halal olsun sizdən. Allah razı olsun, elədiyiniz yaxşılıqları da vallah, billah, Allah minqat əvəzinizi verəcək. Büyükü gündə bəli, bizim cənab prezidentimiz hamı deyir ki, yəni hər şeyi cənab prezidentimiz eləməlidir, hər şeyi o eləməlidir. Amma vallah tək əldən səs çıxmaz. Yəni gərək bir yumruq altında biz bir olaq ki, biz cənab prezidentimizin ətrafında olmalıyıq ki, o insan da təkdir. Yəni bugünkü gündə bizim həqiqətən cənab prezidentimiz alnımıza açıq elədi. Bizi bu qaşqınlıq töhmətlikdən bütün bax kənarda yaşayırdıq Rusiyada. Çeçen idi, Özbəkistan idi. Yəni qeyri-adi o biri millətlərin yanında həmişə başımız aşağı elirdi ki, yəni bizim torpaqlarımız ermənin altındadır. Heç kimin yanı nə Çeçenin, nə Özbəkistan millətin gözünə dik baxa bilmirdik, utanırdıq. Amma bugünkü gündə biz Rusiyada kənarda yaşayaraq, indi artıq hamının gözünə, Çeçenin də gözünə, Özbəkistan millətin də gözünə, Tacikistanın da millətin gözünə artıq dik baxırıq. Bu bizim həqiqətən, bu töhmətdən Allah bizi öncə qutardı, sonra cənab prezidentimiz Erdoğan bəy qutardı. Öncə də ən böyük bizim bu şəhidlərimizin, Mehdi kimi igidlərimizin səbəbinə torpaqlarımız azad olundu. Bizim hər birimiz borcumuzdur ki, yəni bugünkü gündə bax bizim nə hərəkətimiz, nə əməlimiz olsa, Mehdi qardaşımızın elə bir ruhu şad olur. O dünyada ona ayan olur. Ona görə də bizim indən belə çalışıb, vuruşmalıyıq ki, bizim bu Mehdi anamızı, bax bu anamızı tək qoymayan. Yəni, Mehdinin anası bizim anamızdır. Mən özüm də şəxsən, özümə anıya da söz vermişəm ki, mənim şəxsən Azərbaycana əyağım havaq, torpağa əyağım qoyanda, mən birinci artıq bu anamıza həmişə baş çəkəcəm. Bu ananı öz anam kimi bildim. Nə qədər nəfəsim varsa, nə qədər canımda can varsa, nə vaxt Rusiyadan Azərbaycan ölkəsinə gələndə, yəni mən bu anamıza baş çəkəcəm. Allah qardaşım, hər birinizdən razı olsun. Çox şad oldum sizin bugün bu cür ev, şərait yaxşı yaratmışsınız. Həqiqətən, siz, yəni bilirəm, orada zəhmətlə, əziyyətlə, marozda, 30-40 dərəcə marozlarda, yəni o pulu yəni qazanmışsınız. Öz yəni zəhmətinizlə, alın tərinizlə, halallıqla qazanmışsınız. Halallıqla da bu Mehdi qardaşımızın anasına belə bu cür şərait yaratmışsınız. Allah hər birinizin uğursunuzu başınızdan töksün, töksün. Allah bütün şəhidlərimizi rəhmət eləsin, qazılara şəfaət versin, biz pastoralı qazıları. Mən özüm də Qarabağ veteransıyam. 92-ci ildə 19 yaşında hospitalda özüm tibb bacısı işləmişəm. Yaxşı ola hər şey. Bizim borcumuzdur şəhid qazilərinə kömək eləmək. Sağ olun, Allah razı olsun. Allah min qat başınızdan töksün. Sağ olun. Çox sağ olun. Çox sağ olun. Allah razı olsun. İlham abi. Deyir. Mənim o mənim gözəl bacım, qeyrətli bacıma, bizim avtarkallar adından və öz adından, öz ailəmizin adından böyük təşəkkürlər edirəm. Çox sağ olun. Çox sağ olun ki, bizim vətənimizin belə qeyrətli ana bacılarımız var. Sağ ol, Allah sizdən razı olsun, mənim əziz bacım. Allah sizin o gözəl qəlbinizin payını həmişə versin. Biz sizin haqqında məlumatımız var, bəli, biz izləyirik kanalda. Siz haqqında çox gözəl sözlər eşitmişik və bu sözləri eşidən burada adam həqiqi mənada çox fəxr və qürur hissi keçiririk. Bir daha Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Bəli, hər bir Azərbaycan xalqının nümayəndəsinin bu mütləqi borcumuzdur. Sağ ol, Allah razı olsun. Yəni Allah minqat əvəzin versin. Qanlarından o torpaqları ki aldılar, mən üzr istəyirəm. Mən Rusiyada yaşayacağım Tümen şəhərində ilə sizdən belə bir ağabamız yoxdur, məsafə yaxındır. O nöqtəyi nəzərdən mən burada İlham Əhmədlər olub ki, mən Azərbaycanlı olmaqma deyər ki, mən Azərbaycanlıyam. Çünki torpaqlarımız erməni işğalındadır. Birdən deyirəm ki, kimsə bir də sual edəsə.
nəfər olardı ki, 10 nəfər siz deyilik, 3 nəfər erməni onlar sizə qalıb gəldi. Bax, bu növbəyə nəfərdən mən həmişə o kəlməni işlətməyə bəzi yığıncaqlar olurdu orada. Rəzəyikət eləmişəm. Allah sizlərə, Allah sizi kimi vətənpərvər xalqını sevən ana bacılarınız, qardaşlarımız, atalarımız fərqi yoxdur. Hər birinə o şagirdlərə belə çox təşəkkürümü bildirəm. Allah bir daha yadəmimizi mübarək eləsin. Bəli, ora siz başda olmaq şərti ilə bütün ana bacılarınızı salamlayıram və o cümlədən Mehdi qardaşımız, anasımız, gözəl bacımız, bu kanalın anası Lalizər bacıma, ona Allah'ın səbir deyirəm. Və həmişə mən ona qurulamışım ki, bacının şəhidlə həmişə yaşayır, bu qəlbində həmişə də yaşayacaq. Və ümumi şəhidlərin anasının qarşısında baş əyirəm. Hər birinə ayrı-ayrıqda təşəkkür edirəm. Çox sağ olun sizdə ki, bu üçüncü gün gəlib ona o ziyarət edirsiniz. Allah sizdən razı olsun. Tamam. Çok sağ olun, çok sağ olun. Elçok kardeş, eşitirik. Tevbali Ağaç Hanım'a Asak Kalıplarımızdan teşekkür ederim. Bugünkü gün sahip ziyaretine gelirdi Mehdi kardeşimizin. Bir cennet olsun onu diyebilirim. Gelip ayaklarım var için. Asak Kalıplarımızın. Allah belə qeyrətli xanımımızı, bacılarımızı həmişə var eləsin. Əsdən qeyrətli, ya qeyrətli xanım, Allah canını da var eləsin. Sağ olun qardaş, sağ olun. Allah köməyiniz olsun. Sağ ol, sağ ol, sağ olun. Yasar kardeş eşitirey. Hay can. Evvela akşamınız xeyir ağam. Akşamın xeyir, akşamın xeyir. Valizər atlarına da salam diyeceğim. Bacı xanım gəlir, bana qorub, bana xanım, ona da salam diyeceğim. Sağ ol, Allah razı olsun. Allah sizi de o qərib ölkədə qoruyub saxlasın zaminində. Belə fikirlər elə bütün hancıların, kəndəmaylərin, məşədlərin, bütün möminlərin o deyinə belə bir fikirlər gəlsinlər ki, bu şəhid evlərini ziyaret eləmək lazımdır, həqiqətən. Anamdan da xayiş edirəm, nə qədər əsiyyədə yaşayan mümin, hacı xanım, kəlbəlay, məşədi analarımız var. Şub, hamıya bu fikirləri çatdırsın ki, şu, biz hamımız bura yığışmışıq, axsaqqallar. Bax, belə lağışlar kimi anaların arxasında oluruz. Ona görə ki, bu anaların sayəsində belə bizim oğullarımız olub, şahidlərimiz olub, qazilərimiz var. Allah bizim qazilərə, şahidlərə rəhmət eləsin. Sağ ol Yasar kardeşim. Allah size ömür versin. Bacı xanım, ana, sen de hoş kalırsan. Sağ ol, Allah razı olsun. Təşkiliniz var. Kim bu evi ziyaret eləmək istəsən, hamı için kapısı açır bu evi. Sağ ol, Allah razı olsun. İnsanlar hərə bir tərəfə yazarkən biz İraq olsun, nəsə reklamı eləyirik, nədir? Yəni, nə cür başa düşərlərlər? Amma bugünkü gündə bu çəkilişi biz sizin Rusiyada, belə bizim Azərbaycan kənarda yaşayan belə qeyrətli oğlanlarımız olduğu üçün sizi bir örnək kimi belə, yəni bütün başqa ölkələrdə yaşayan kənarda, Azərbaycanımızda kənarda yaşayan insanlar üçün, bir örnək insanlar üçün yəni sizi tanıtdırmalı olduq. Yəni, işıqlandırdıq ki, bəli, bizim bu cür Azərbaycanımızda özləri kənarda yaşasa da, ürəkləri, qəlbləri vətənlə döyünür. Yəni, bu cür bizim Azərbaycanımızın kənarda yaşayan, bu cür də arxada dəstəkləyən belə qardaşlarımız var. Həqiqətən, yəni, bu cür, bu hər insanın işi deyil, bu cür ürək sahibi, yəni, o qədər
yani bütün ölkələrdə yaşayan Azərbaycan qardaşlarımız var da. Yani səmimi danışıram, faktla danışıram mən. Yani bu bir örnek kimi mən bunu bütün sizin yani işıqlandırdım ki, bizim bax bu cür örnek olan qardaşlarımıza baxın, siz də bizim bax bu qardaşlar kimi şəhidlərimizi unutmasınlar, qazilərimizi unutmasınlar. Qarabağ müharibə veteranlarını unutmasınlar. Dəstək olmaq lazımdır, dəstəkləmək lazımdır. Yəni biz ona görə bu məqsədlə, yəni bir örnək, yəni üçün bunu biz çəkib, yəni belə işıqlandırdıq ki, bəzən elə düşünürlər ki, yəni Rusiyada yaşayırlar, amma heç nədən, yəni özləri üçün yaşayırlar. Yəni heç bir yəni köməkliyi yoxdur Azərbaycana. Amma ona görə də bax faktlarla, yəni bu örnək olan insanların yəni bir özümü necə deyim şərəf bildim ki, xeyr, yəni düşündüyünüz kimi deyil. Bizim hal-hazırda Azərbaycanda kənarda yaşamalı olsalar da, amma bizim də bu Azərbaycanda kənarda yaşayan insanların da Azərbaycana böyük dəstəyi var, böyük xeyri var. Böyük xeyri əməlli işlərlə yəni məşğul olan insanlarımız var. Biz özümüz də orada xeyirxah işlərlə məşğul oluruq. Təkcə bu Mehdi qardaşımız, ananın oğlu deyil, millətin oğludur. Ona əlbəttə ki, ona ara verib o kərbləri. Elə bil, millətin gələcəyinə iki Azərbaycanın birləşməsi, boş Azərbaycanın bir-birindən mehriban olmağı. Ondan sonra dünyada bizi idarə edirlərsə, böyük millətlər, bir gələcəkdə dünyanı idarə edən, amma haqla, ədalətlə, Allaha sığınaraq, yəni bu şəhidlər bizim bayraqlarımızdır, yuvarlarımızdır. Ona görə deyirlər, şəhidlər heç vaxt ölmür, onlar həmişə yaşayır. Allah bizim o qurbanımıza rəhmət eləsin. O çox cənnət məkanda mələkələr durub yolunda, qorxunda. Çay verir, sörək verir, yemək, valla qulluq edirlər o qarmana. Yuvar və hər yanan odunda gedəsən yanasın o dünyada, bir əvvəl sənin bir yerdə o səni dincəlirlər. Allah onların o dünyası versin, bahanıya da toxtaqlı versin ki, onu mənim kimi qardaşı, sənin kimi qardaşı, onun yanında da o operatorlar var, nədir? Rəhmətə gedən Mehdi qardaşımızın anası, bibisi sizə də minnətdarlıqlarını bildirir ki, yəni bu qədər bizə təsəlli verir. Onlar mənim minnətdarım deyilməlidir, onlar mənim bağımdır, onlar borcudur. Bəli, doktor, sağ ol, Allah razı olsun. Mənim qeydinə qalmalı yox. Bəli, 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 hər birimizin borcumuzdur. Çox sağ ol, doktor, diqqətinizə görə komandir, Allah razı olsun. Heç bir dövlətdə şəhid ailələrinə, qazilərimizə, veteranlarımıza, bugünkü gündə əsirlərin dəyişdirilməsində, itkin düşənlərimizin tapılıb ailələrinə verilməsində olan qayğı heç bir dövlət deyil. Bunu biz dəyərləndirməliyik, bunu biz qiymətləndirməliyik və bir yumruq ətrafında da sıx birləşməliyik. Bizi bütün vətəndaşların hamısını sıx birliyə çağırıram. Gəlin bir olaq, həmrəy olaq. Hansı sahə olur olsun, bugün hərbidir, hərbiçilər orada olmalıdır. Xeyr, sənayemizdə, təhsilimizdə, səhiyyəmizdə hansı sahəmiz olur olsun, gəlin bir olaq, yumruq olaq, bir yumruğun ətrafında da sıx birləşək. Bizim bu birliyimiz bütün dünya dövlətlərinə örnək olsun.